Azərbaycan poeziyasının intonasiyasını dəyişmiş bir şair var, Əli Kərim. Bugünkü real izimiz məhz Əli Kərim və onun poeziyası üzərindədir. Qonaqlarımız Türkçülük bucağında Profesor Cavanşir Yusifli, müasirlik bucağında filologiya üzrə fəlsəfə doktoru Günay Qarayeva. Xoş gəlmişsiniz. Cavanşir müəllim, Əli Kərimin Azərbaycan poeziyasındakı yerini necə təyin edirik? Elə dünyada Əli Kərimin bir şeiri var. Dünyada çoxdur şair. Necə sayım? Yəni məzmunu belədir ki, yəni nə qədər çox şair var, hamısını da bir-bir mən sadalaya bilmərəm. Deməli, elə deyir şair var ki, ümidi qafiyəyə vəznədir. Elə şair var ki, əsər və ilaxırda belə sadalayır özünə məxsus şəkildə. Yəni həmin o şairlərin sırasında elə fərdlər var ki, doğrudan da biz gəlirik bir gün verilişə və siz o cür sualı verirsiniz və biz də onu təyin edirik güya. Amma elə şairlər var ki, elə ilk şiirlərindən, elə ilk nəğmələrindən, ilk misralarından həmin yeri özləri üçün səssiz şəkildə, səssizliyin içərisində özləri təyin edirlər, özləri təyin edirlər və deyirləri bir məsələ var, deyir, bu mənlə Allah arasındadır, buna heç kəs yəni, müdaxilə eləyə bilməz. Yəni yerin təyin olunması da elə bir şeydir ki, bu insanlar bunu yəni dillərinə gətirmədən, tələffüz eləmədən onsuz da onu içərilərində bilirlər. Bir var məsəl üçün həmişə yüksək orqanlar tərəfindən, səlahiyyətli orqanlar tərəfindən müxtəlif deməli anım günləri, doğum günləri qeyd edilən, özdə təmtaraqla qeyd edilən şairlər, yazıçılar. Bir də var ki, yəni bayram içərisində də bir də var ki, səssizcə yəni özü bir tərəfə çəkilib, özü bu dünyada artıq yoxdur, amma şiirlər məsəl üçün insanların doğrudan dillərindədir və həyatlarındadır. Onların yəni yaşam tərzlərini də bəlkə müəyyən dərəcədə tənzimləyir. O cür şairlər dünyada tək-təkdir. Dünyada tək-təkdir. Bəlkə də dənizdə məsəl üçün o dalğalar olur. Bir də görürsən ki, səssizcə belə elə bil ki, bir-birinə sevişirmiş kimi, yəni pıçıltılar bir-birinə qovuşaraq bir-birini təqib edən dalğalar var. Bir də var ki, məsəl üçün onların içərisində o qədər böyük enerji olur ki, yəni bir tufan yaranır da. Bəlkə də həmin o gözəl şeirlərdən nələrsə həmin o dənizin dalğalarının tərkibində də qalır. Yəni şair bu dünyada olanda da. Əli Kərim 60-cı illərdə, 50-ci illərin sonu 60-cı illərdə ədəbiyyata gəlib. Mən il məsələsinə o qədər də fikir vermirəm, amma o gəldiyi, yəni şeir yazdığı dövrləri nəzərdə tuturam. 31-ci ildə, mart ayında, anadan olub səhv eləmirəmsə, 18-ində, Göyçayda, deməli, həmin o şəhərə yox, çaya şeir əsr eləyib. Çaya şeir əsr eləyib. Uşaqlarına yazdığı bir şiir var. Bu Göyçaydır, əzizlərim, göy dalğalı və s. Orada bir yer var ki, deyir ki, adam var, məsəl üçün, özünü atır çaya, dənizə, orada üzür. Adam da var ki, baş vuran kimi artıq görünməz olur. Yəni, xatirələrə dalmış olur da. Yəni, onu nəyə görə dedim? Əli Kərimin ifadə tərzi doğrudan çox qeyri-adi idi və son dərəcə özünə məxsus və orijinal idi. Bu, Günay xanımın da, deməli, yaşadığı, doğulduğu rayondan bir şair var, Nusa Yaqub deməli, onun bir müsahibəsi var idi. Orada deyirdi ki, ona sual verirdilər ki, bəs Əli Kərimi siz görmüşsünüz də, o necə şair idi, filan idi və siz ona necə baxırdınız? Deyirdi ki, biz ona həsrətlə baxırdıq və o mənada həsrətlə baxırdıq ki, kaş biz də belə şeirlər yaza biləydik. Məsələn, doğrudan da bu böyük bir həqiqətdir ki, həqiqətdir. O vaxtı Elza xanım deyirdi, Əli Kərimin həyat yoldaşı ki, doğrudan onun, məsəl üçün, orta yaşlarını, cavan yaşlarını görürsən və bir də Əli Kərimin o sevgi şiirlərini oxuyursan, deyirsən ki, bilmirsən ki, bu gözəlliyi yaradı bu şiirləri, yoxsa bu şiirlər onu daha gözəl göstərib də. O deyirdi ki, onun 58-ci ildə yazıb o qayıt şiirini, deyir, Bəxtiyar Vahabzadə mənə zəng elədi, deyir, mən Maarif nəşriyyatında işləyirdim. Dedi ki, sən ona nə eləmirsən ki, o belə bir şiiri yazıb da. Əslində, deməli, deyiləsi, yəni üstünə vurğu salınası bir dənə də yaxşı fikir var ondan ibarətdir ki, bu sevgi bizim çoxlarımızın, bizim şairlərimizin çoxunun, məsəl üçün, biz daha çox kitab açanda
nəyə çox oxumaq istəyirik? Sevgi şeirlərini elə deyir. Məsəl üçün, Nüsrət Kəsəməndinin bir çox şeirləri sevgi şeirləridir. Sonra Məmməd Arazda müəyyən bir qisimdir. Məmməd İsmail da var, Rəsulza da var, Səməd Vurğun da var, Şəhriyar da var, nə bilim, Fərid də var falan. Hər kəs də var bu sevgi şeirləri və hərəsinin o yazılma amplitudası deyirləri bir cürdür. Yəni, sənin ürəyini yaxması, ürəyinə yaxınlaşması bir cürdür. Məsəl üçün, bax, elə şeir var, elə məsəl üçün sevgi şeiri var ki, orada o epitet və müqayisələrdən az qalır adamın hətta başı da gicəllənsin. Yəni, yaxşı mənada, pis mənada da ola bilər, amma yaxşı mənada. Cavanşir müəllim, o epitetlərə və gözlənilməzliyə qaydacıyıq. Hə, mən nəyi demək istəyirəm? Onun, məsəl üçün, lap ilk gənclik çağlarından bir şeiri var. Yəqin ki, sevdiyi qızı əsir eləmişdi də. Deyir, ara özün üçün elə sevgili ki, məni görəndə utanmayasan. Yəni, nə boyda bir böyük əxlaq var. Yəni, sevgi şeirinin içərisində də böyük əxlaqın, mənəviyyatın olması. Bilsən, necədir, bir var şairin seçib sonaladığı, misraya gətirdiyi enerji. Bir də var ki, ondan xəbərsiz olaraq orada yerini alan enerji. Bax, söhbət ondan gedir. Bir dalga kimi. Bəli. Dalga kimi gəlir. Şair orada vasitə olur. Bəli, əlbəttə. Günar xanım, ötürücü. 20-ci əsr Azərbaycan poeziyası və dünya poeziyası. Əli Kərimi dünya poeziyası kontekstində müzakirəyə çəkəndə nə qalır yerdə? Bayaq Cavanşir mənim çıxışına başlayanda çox maraqlı bir söz dedi. Dedi ki, Əli Kərim səssiz gəldi poeziyaya. Həqiqətən də Əli Kərim poeziya səssiz gəldi, amma poeziyanın ümumi ab-havasını demək olar ki, dəyişdi. Çünki məlumdur ki, 60-cı illər oyanma dövrü idi, yəni özünə qayıdış dövrü idi. Mən həmişə 60-cı illəri bir sapa düzülmüş muncuğa bənzədirəm ki, elə bil hər şey mərkəzdən idarə olunurdu 60-cı illərə qədər və elə bil o muncuq qırıldı və o dənələr hər biri bir tərəfə səpələndi və fərdi üslublar formalaşmağa başladı, yaranmağa başladı. Məsələn, Əli Kərimin elə ilk gündən, ilk poeziyaya gəldiyi gündən o apardığı eksperimentlər, məsələn, poeziyasındakı o novatorluq xüsusiyyətləri özünü biruzə verirdi. Çox zaman bizdə ədəbiyyatda eksperimentlərdən qorxurlar, çəkinirlər. Yəni, eksperimentləri haradasa ənənəyə belə deyək ki, ziyan vuran, ənənəni buxovlayan bir nəsnə kimi başa düşürlər. Amma biz Əli Kərimin bütün yaradıcılığını götürəndə təbii ki, onun çox güclü şəkildə ənənələrə bağlı olduğunu görürük. Yəni, nə idi bu ənənələrə bağlı olan Əli Kərim təkcə Azərbaycan ədəbi camiyəsində deyildi. Eyni zamanda həm də belə rus poeziyasında da demək olar ki, öz təsdiqini tapmış. Hətta ona əsl istedad, bilmirəm kimin fikridir, yəni rus şairlərindən biri demişdir Əli Kərim haqqında ki, əsl istedad sahibidir, yəni Əli Kərim. Yəni o istedadlıq sahibi Əli Kərim poeziyasında nə idi? Məsələn, bir axt dedim ki, ənənələrdən əslinə baxanda eksperimentlər heç də ənənələri buxovlamaq demək deyil. Yəni ənənələrə bilavasitə, məsələn, onun metronun Laylı qapıları şeiri var. Qapılar açılar, örtülər, gah bu dünyaya, gah da yerin altına. Məsələn, o bayatı poetikasından gələn xüsusiyyətlər var idi. O bayatılarda ki, necə ki, o birinci, ikinci misralarda o hazırlıq mərhələsi olur, təsvir elementlər olur, sonradan o ümumiləşdirmə gücləndirilir, əsas fikir qayaya sonraki misralara ötürülür. Və Əli Kərimin yaradıcılığında da bu cür xüsusiyyətlər var idi. Ümumi, belə deyək ki, mövzuları götürürdü. Məsələn, onun ana ilə bağlı yazdığı şeiri var idi. Məsələn, bu şeirdə deyək ki, bizim hər birimiz üçün əziz olan bir mövzudur. Amma bu mövzu çeynənmiş mövzu deyildi. Əli Kərim ümumiyyətlə nəydən yazırdısa, məsələn, deyək ki, onu nədən yazmaq yox, necə yazmaq daha çox Əli Kərim yaradıcılığında düşündürücüdür. Məsələn, Füzulini çox sevirdi. Füzuliyə göndərmə eləyir. Digilsən çoxdan, ey gərdun, cahan seyrində yoldaşım, nola xəm olsa qəddün, səndən artıqdır mənim yaşım. Bu beytə göndərmə eləyir. Dünya deyir, səni qocaltdı, yaşıdın olsun. Dünya səni qocaltdı, yaşıdın olsun deyə. Çox gəlir. Ona göndərmə eləyir və eyni şeyi deyir. Tamamilə başqa bir. Hə, onun yaradıcılığında şairlərlə əlaqədar bir silsilə şeirlər var. Məsəl üçün, Nəsimiyyə şeiri var, Füzuliyə şeiri var və s. Sonra musiqi haqqında Habilə şeiri var və s. Bilsən, iki cəhət var da burada. Bir var, hər hansı bir predmeti, əşyanı, hər hansı bir duyğunu belə deyək də bəsit şəkildə tərənnüm eləmək, yəni onu təsvir eləmək, onu oxucuya təqdim eləmək filan. Bir də var ki, hər bir şeirin içərisində ədəbiyyatın və poeziyanın
o metin altı şekilde tarifini vermeyi. Yani ki aslında Ali Kerim ne deyirdi bütün şiirlerinden? Deyirdi ki edebiyat bizim dünya görüşümüzün sınırlarını artırır. Yani biz gülü görürük, çöreği görürük vesaire ve ilahir. Onun bak yeri gelmişken bir gül ve çöreği şiiri de var. Muharibe illerinden, muharibe illerinin acılıq o vaxtlarından bəhs edir. Kızların, oğlanın görüşü. Deyir, ata ve analarının, əcdadlarının ayrılıq dünyasında görüşdülər. Yani o bir tikə çöreğden, onların onu necə yemesinden bəhs olunur. Deyir, evveller tutaq ki, gül daha çox əllərdə olardı. İndi gülü çörək yemişdi. Bax belə bir təqribən bu şəkildə deyir və Habilə şeirində də əslində bu onun obri tərəfi, virtual tərəfi ədəbiyyatın tərifidir. Yəni ədəbiyyat əslində insanla ədəbiyyat arasında hansı əlaqələr olmalıdır və insan ədəbiyyatı necə qavramalıdır? Ədəbiyyatın tərifi, yəni elə bir ki gözə görünən formasını yaradırdı. Ali Kerim, Günay xanım demiş ki, mən ənənə ilə bağlı bir şair idi. Bu sözsüz belədir. Çünki bax, belə bir şey var ki, hər bir janr köhnə, hər bir janr təfəkkürü köhnə janrlardan toquşmadan yaranır. Toquşmadan, bunsuz oyana heç nə yoxdur. Həm də ki, biz bəzən onu Sovet dövründə yaşadığı üçün tutaq ki, uzağa qaça bilmirik də, Rus poeziyası ilə müqayisə eləyə bilərik, filan eləyərik. Amma ədəbiyyat üçün məncə heç bir sərhəd zad yoxdur. İstəyir rejim nə olur olsun. Müşahidə eləyəndə, müqayisələr aparanda görürsən ki, o dövrün dünyanın ən böyük şairləri ilə bu adam səsləşir. Eyni fikirləri demir. Əksinə, yəni onların dediyindən də artıqını deyə bilər. Mənə ən çox Cavanşir müəllim, bax bu dediyiniz o səsləşmədə gözlənilməzlik effekti, hansı ki Əli Kərimin poeziyasını xüsusiləşdirən bir effekti bu. Məsələn, Rus poeziyası deyirik də, Mayakovskda var. Svitit vsegda, svitit vizdi, dadney, paslednih, donca, svitit i nikakih gvazdey. Vot lozung moy. I sonsa. Bu gözlənilməzlik effekti. Məsələn, Türkiyə poeziyasında, Cahit Sıtkı Tarancı, bu 20-ci əsr deyirəm. Məsələn, deyir, yaş 35, yolun yarısı edər. Dante kimi ortasındayıq ömrün. Dante hardan gəldi? Gözlənilməzlik effekti. Və yaxud da ki, Əli Kərimdə ilə Cavanşir müəllimin bayaq dediyi qayıt şiirində. Qayıt yerinə qoy ayı, günəşi, yenə əvvəlki tək görüm həyatı. Qayıt gözüm nuru, könlüm ateşi. İndi nə deyəcək? Nə deyəcək? Qayıt sahmana sal bu kainatı. İnteresan bir şeydir. Yəni, bu gözlənilməzliyi deyirəm. Yəni, sən bura qoşulsan, adam gerçəkdən bir oxucu kimi darmadağın olar. Bunu Azərbaycan poeziyasında Əli Kərim elədi. Əli Kərim poeziyasının ilk tədqiqatçılarının birinin burada adını çəkməmək düzgün olmazdı. Mərhum akademik Tofiq Hacıyev. Deməli, Əli Kərim rəhmətə gedəndən sonra, vəfat eləyəndən sonra onunki ciltləri çıxdı. Ona ön söz yazan. Yəni, daha doğrusu iki nəfərin adını çəkə bilərəm. Biri odur, biri ondan da əvvəl Asif Əfəndiyev rəhmətli. Ki, Əli Kərimin iki ciltliyi ya üç ciltliyi çıxmışdı. Yaxşı tərtibatda və ora gözəl bir esse yazmışdı. Yəni o Asif Əfəndiyevində ən gözəl esselərindən biri idi Əli Kərim haqqında, o Muğamat haqqında yazdığı essesindən sonra. Bir də Tofiq müəllimindən. Tofiq müəllimin fikirlərinə burada istinad eləmək istəyirəm. Deyirdi ki, Əli Kərim gələcəyin şairidir. Bax, onun elə bir təsbiti var. Və deməli, onun poeziyasının özəlliyini başqalarından fərqləndirən cəhətləri. Tutaq ki, məsəl üçün, Paçdalyon haqqında Süleyman Rüstəm də məşhur şeirini yazıb. Ana və Paçdalyon. Əli Kərimin də Paçdalyon şeiri var da. Tamamilə bir-birindən fərqli. Və sən elə bir məqam yaranır ki, bunları artıq sən bir-biri ilə müqayisə eləməkdən çəkinirsən. Hər ikisini gözəl bir şey kimi götürə bilirsən. Yəni, müqayisənin həddini aşır. Müqayisə olunmanın həddini aşır. Sonra bəlkə də yenə də Tofiq Hacıyevin rəhmətliyin fikrini misal gətirmək istəyirəm. Deyir, onun yaradıcılığında elə bir proses var ki, o həmin proses Əli Kərimin yaradıcılığını heç vaxt köhnəlməyə qoymur. Həmişə hər gələn təzə nəsil üçün onu təzə bir şey kimi təqdim edir. Bu prosesi öyrənmək lazımdır əslində. Onun yaşıda olduğu şairlərlə Əli Kərimin yaradıcılığı arasında gizli bir belə deyədi, yaxşı mənada yarışma da var idi. O yarışmanı da Əli Kərimin zəkası, talantı yaratmışdı.
Məsəl üçün, Sərdar Əsədlə çox yaxın dost idilər. Sərdar Əsəd az qala şiirlərində yalvara-yalvara deyirdi ki, şair Əli, şiir gətir yoxuma. O Simlərin Tufanı adında bir kitab var, orada deyirdi. Yəni ki, ona dünyanı, yazını, ədəbiyyatı təzəliyən bir adam kimi baxırdılar və o cür deməli, onu dəyərləndirirdilər. Yəni, qeyri, yəni sövqi təbi olaraq bu Sərdar Əsədin qiymətiydi. Ondan sonra ona həsr olunan şiirlərdə də, yəni yaxşı cəhətlər də var idi, amma bəsit cəhətlər də var idi. Bəsit cəhətlərdən biri odur ki, hələ indiyə qədər də, məsəl üçün, onun qiymətini vermək istəyən, onun haqqında danışanda, yəni nakam şair olduğunu önə çəkirlər. Yəni insan onsuz da doğulur, yaşayır və ölür də, hansı yaşda asılı olmayaraq bu sənətkərə də aid olan bir şeydir və onun tutaq ki, böyüklüyünü onun dünyadan tez getməyi həll eləmir. Ümumiyyətlə, Cavanşir müəllim. Ondan sonra da axmaq bir sual verirlər ki, üzr istəyirəm ki, yaşasaydı nə olardı? Mən keçən dəfə televiziyaların birində verilişə baxıram. Deyir, yaşasaydı 70 neçə yaşı olacaqdı. Bu nə yanaşmadı? Yəni, bəsit. Onda Füzuli yaşasaydı 600 yaşı olacaqdı. Yəni, bu şairə nakam ümumiyyətlə damğası vurub, elə təqdim eləmək. Avara gör. Yəni ki, Əli Kərim məsələn o yaşadıları içərisində onu fərqləndirən nə idi? Həm də dünya poeziyasında ona yer eləyən bir xüsusiyyət nə idi? Onun belə deyək də bəsirət gözü daha deməli başqa cür idi. Yəni bəsirət gözü əslində var idi. Elə şairlər var ki, doğrudan çox gözəl şeirlər yazılır, amma bəsirət gözü həm ya çox zəifdir, ya da ki yoxdur. Yəni ki bənzətmələr var, epitetlər var, metafora var, falanlar var. Özdə bunlar çoxaldıqca bir cəngəlliyi xatırladır və şair də onun içərisindən çıxıb insanların üzünə, gözünə baxa bilmir. Amma Əli Kərim elə detalları, heç kəsin hamının bəlkə də gözündən yayılan detalları seçirdi. Məsəl üçün Güllər İclasda şeiri var, sonra bir atsız şeiri var ki, yağışı təsvir eləyir, süpə qədər yağış yağır. Məsəl üçün, müxtəlif güllər başını orada-burada gizlədirlər, xilas olmaq üçün də. Amma səhər olanda, gün çıxanda, yağış kəsəndən sonra deyir, zambaqlar başlarını zərbə altından qaldırdılar. Yəni ki, bunu Əli Kərim görə bilərdi. Təsəvvür eləyin. Ya məsəl üçün, bəlkə də məsəl üçün, belə deyədə, Mikail Müşfiqin, ya Əhməd Cavanın, ya kiminsə əlin altından sürüşüb gedən bir şey yazırdı. Yəni ki, bizim bütün şairlərin, yazarların əllərinin altından bir fürsət kimi çox mövzular qaçır. Ürəyvə gəlir, istəyirsən onu yazasan, amma yaza bilmirsən. Ona görə də ədəbiyyat aləmində bir şey var da, məsəl üçün, hər bir şair niyə cavan ölür? Məsələn, xüsusən Əli Kərim kimi də bayaq nakamlıq deyir, amma bu elə deyil. Bir məhkumluq da var. Yəni, tutaq ki, repressiya illəri oldu 37-ci ildə də çox şairlərimizi güllələdilər, qırdılar. Onların yaza biləcəkləri şeylər sonra da gələn şairlərin yaradıcılığında pöhrələndi müəyyən mənada. Yəni, onlara həm də həmin mövzulara həm də sahib çıxdılar. Şeir deməli mahiyyətcə qalır, enerji olaraq qalır. Əlbəttə, enerji başqalaşır. Bir müasiri yazır. Günah xanım, ənənədən danışdıq. Füzulidən gələn bir ruhani ənənə var idi poeziyamızda, o indi də var. Füzulidən gələn həmin ruhani ənənəni Əli Kərim özündən keçirdi və biraz çağdaşlaşdıraq. İndi bugün Əli Kərimin izini necə görmək olar bizim poeziyamızda? İlk dəfə onun yaradıcılığına tanış olanda qəbul eləmədim ki, bu, o, belə deyək də, 38 il ömür yaşayıb. Yəni, o qədər məzmullu, o qədər geniş, orijinal. Məsələn, Əli Kərim yaradıcılığının əsas xarakteri nə deyidi? Əsas xarakteri poetik fikirdə idi, poetik mənada idi və özünə məxsus olan, sırf Əli Kərim üslubuna məxsus olan, belə deyək ki, obrazları işlətmə xüsusiyyətində idi. Məsələn, ən adi bir detalı geniş məna vermək, poetik məna vermək və bizim gündəlik demək olar ki, qarşılaşdığımız, rastlaşdığımız ən adi belə deyək ki, hadisələri predmetə yaxınlaşdırmaq, o detalı detalla məsəl üçün deyək ki, predmeti açmaq bacarığı var idi. Təbii ki, Əli Kərim özündən sonra böyük ənənə yaratdı. Hətta tədqiqatçılar da belə qeyd edirlər ki, Azərbaycan ədəbiyyatında Əli Kərim mayak rolunu oynadı. Baxmayaraq ki, müəyyən bir müddət qəbul edilmədi. Sadəcə olaraq Əli Kərim 70-ci illərdən sonra təsdiqini tapdı poeziyamızda. Baxmayaraq onun yaradıcılığı məsələn 60-cı illərdən başlayaraq. Ondan sonra mən hesab edirəm ki, Əli Kərim
Əli Kərim məlum olduğu kimi o zaman ədəbiyyata gələndə iki əsas məktəb var idi. Biri Səməd Vurğun ədəbi məktəbi idi, biri də Rəsul Rza ədəbi məktəbi idi və təbii ki bu qruplar bölünürdü. Mən belə hesab edirəm ki Rəsul Rza ədəbi məktəbinin nümayəndələri o eksperimentlər baxımından, o yeniliklər baxımından daha çox fərqlənə bildilər. Daha çox yəni seçilə bildilər. Məsələn bu nəslin nümayəndələri var idi. Əli Kərimlə yanaşı Vaqif Səmədoğlu idi. Məsələn Ələkbər Salahzadə idi. İsa İsmailzadə idi. Yəni bunlar bu təkcə ədəbiyyatımızda belə deyək ki, obrazlıq xüsusiyyətlərini deyil, dil üslub xüsusiyyətlərini dəyişə bildilər. Dili üslubu dəyişə. Məsələn metaforik kontrastlar yaratdı Əli Kərim ilk dəfə olaraq yaradıcı. Əli Kərim metaforalar, epitetlər belə deyək təntənəsini yaratmış və həm də elə bil biraz sözdən qaçır şeirdə. Məsələn bir bənzətmə eləyir. Ana oğul böyütdü. Gür çatmaqaş cinsinə sonra nə deyəcək? Ana oğul böyütdü. Oğul deyirəm sənə. Deyim, sözdən qaçış var ya burada. Qaçır elə bir metafora, eyni zamanda metafora yaradır. Eyni zamanda Əli Kərimdə çox maraqlı şəkildə o milliliklə bəşərliyin o ümumiyyətlə necə ki o Əli Kərim özü qısa bir zaman yaşadı və onun belə deyək yaradıcılıq potensialının genişləndiyi, vüsətləndiyi bir vaxtda poeziya səmasında qərq oldu. Amma poeziya səmasında qərq olması ilə poeziyanın yaddaşına çevrilməsi eyni vaxtda düşdü Əli Kərimdə. Və bu yaradıcılığında da o taliyyə yolu ilə yaradıcılıq yolu arasında çox maraqlı bir uyuşmalar var Əli Kərimin. Məsələn, orada onun yaradıcılığında da o məsafə azlığı var. Yəni o məsafənin 1 sm haqqında balladır. Və yəni o məsafənin özünün coğrafiya azlığı müəllimin şahadət barmağı haqqında balladır. Əllər haqqında çox maraqlı şəkildə məsələn adi bir detal idi. Hətta sizə deyim ki, məsələn ana məsələn bir oğul böyütdü ana. Məsələn onu onun qaytar ana borcunu şeirinin sonu necə bitirdi? Sonu necə tamamlanırdı? Qaytar ana borcunu ilk şeirlərindən də həm də bunu o vaxtı deyirdilər ki, deməli o vəfasız oğullar ki, analarını, atalarını, valideynlərini rayondan şəhərə gəlmişlər filan edirdilər. Və o xalq məhkəmələrində zadında doğrudan o şeiri qaytar ana borcunu analarına qarşı, yəni belə deyək də nalayiq hərəkət edən oğullara qarşı onu doğrudan oxuyurdular. O şeiri oxuyurdular. Məhkəmələrdə oxuyurdular. Amma o şeir bilirsə, o şeir mənim üçün hardasa həm də bir məhkəmə aktıdır da, yəni şeirdən çox. Çünki onun içərisində çoxlu didaktika var. Əli Kərim o şeirdə deyil. Əli Kərim tamam başqa şeirlər. Məsəl üçün Qayıt şeirindədir. Sonra bayaq dediyim o ara özün üçün elə sevgili ki, məni görəndə utanmayasan. Yəni, bir sən gözlənilməyən yerdən mənalar çıxarırdı. Yəni, əslində nədir? Dünyada bundan sonra da, belə deyək də şərti manədə, dünyanın əgər sonu varsa, sonuna qədər, ən qədər şeirlər yazılacaq və orada nə qədər gözəl, biz olmayacaq da, nə qədər gözəl mənalar çıxacaq, heyf, çox gözəl mənalar yaranacaq. Amma bunlar hamısı yaranacağı şərti mənada. Bunlar hamısı bu dünyada var. Şair gəlir sadəcə onun yerini bəlliyir. Elə bil ki, o mini axtaranlar yoxdur. O cihazla gəlir axtarır ki, yəni bu ayağımı bassan partlaya bilər. Yəni şair həmin işi görür. Məsəl üçün onun bir şeiri var orada. İki misranı deyim. Deyir, tapılsa hər dərdə milyonca məlhəm yenə yaşamağa yoxdur təsəlli. Məsəl üçün baxsan geniş mənada müqayisə eləsən, tutaq ki, o xalq şeirinin o qüdrətli nümayəndələrinin təkcə bizdə yox, həm də Anadolu ərazisini götürsük. Bəkdaşilikdən tutmuş nəyə qədərdir? Yəni Əli Kərimin orada izdə oradan gəldiyini də bilə bilərsən. Məsəl üçün ilk qoşmalarında belə bir şey vardı. Sevgi şeiridir. Çünki qoşma da oradan sevgidən bəhs eləməlidir. Deyir ki, bilmən bu xəbəri kim gətirdi? Kim sinəmdən vurulub torpağa düşdüm. Yəni elə bilirsən ki, bunu Səməd Vurğun yazıb ya, o nəfəsli bir adam yazıb da. Sonra Nazım Hikmətlə görüşüb, Nazım Hikmətə şeir həsr edib. Paşa müəllimin qeydləri var idi, deyir, Moskvada görüş keçiriləndə Nazım Hikmətlə görüşübdü, tədbir olubdu və burada Nazım Hikmətə şeir oxuyur və Nazım Hikmətin çox xoşuna gəlir onun oxuduğu şeir. O şeiri Əli Kərimdən istəyir və əl yazması olduğuna görə Əli Kərim onu Nazım Hikmətə bağışlayır. Bir şey var, siz bayaq toxundunuz ona, bu məni həmişə narahat eləyən məsələdir. Günay xanım, nədir söhbət? Şairin oxucular tərəfindən yadda qalan və əzbərlənən şeiri tamam başqa yerdə olur. Şairin peşəkarlıq
baxımından həmin o Əli Kərim olduğu tutaq ki, Əli Kərimdən söhbət gedirsə, Əli Kərimi Əli Kərim eləyən şiirlər qalır kənarda. Bu, ədəbiyyatşünaslığın belə deyək, işinə gəlir. Amma oxucular onu sevmirlər. Məsələn, Əli Kərim deyəndə deyirlər, iki sevgi, gözəl qız, sən saf susan. Bu, amma Əli Kərimin həqiqəti burada deyil axı. Əli Kərimin bir gözəl şeiri var, deyir, səni yaxşı görmək üçün kədərimi daş kimi ayağımın altına qoymuşam, qalmışam boylana. Oğlum əsr eləyim, gəl Azərim. Və yaxud da elə obrazları var ki, bu sırf, məsələn, bunu təkrarlamaq mümkün deyil, bu sırf, məsələn, Əli Kərimə məxsus obrazlardır. Elə dünya səni qocaqdır, yaşıdın olsun deyə. Bunlar hamısı sırf Əli Kərimə məxsus olan obrazlardır. Yəni, bu təkrarsız obrazlardır. Məsələn, detallaşdırmada o detala xüsusi məna vermək, onu geniş məzmuna çevirə bilmək, məzmunu genişləndirmək təbii ki, profesionallıq idi. Bir neçə şairlər var ki, parlaq, daha çox parlaq. Məsələn, Musa Yaqub, Vaqif Bayatlı, Ramiz Rövşən, Vaqif Səmədoğlu. Bunların hansı Əli Kərimin nəfəsindən belə deyək, gəldi? Hər bir şairin özünün yeri var, mövqeyi var. Məsəl üçün, deyək ki, kimsə kimlənsə nəyisə bəhrələnmək və yaxud da hər bir şair, əgər şairdirsə, sırf bizim ümumiyyətlə ədəbiyyatımızda bir mifləşdirmə var. Hamıya ucudan tutma, məsəl üçün, deyirik ki, görkəmli şairdir. Amma o görkəmliyi nədədir? Əli Kərimdə isə bütöv, belə deyək ki, milliliklə bəşərliyin bir qarşığı var idi. Yox, yəni, sərhədləri genişləndirdi, mən ondan danışıram ki, belə də yazmaq onları göstərdi. Məsələn, mən şiir yazanda, şəxsən özümdə, Əli Kərimin təsirini görmüşəm. Əli Kərim olmasaydı, məsələn, mən baxıram ki, mən bu misranı belə yaza bilməzdim. Onu mən deyim də, bir var şiirləri ilə, nəfəsi ilə, yaradıcılığı ilə, həm də enerjisi ilə, ədəbi prosesi aləmə, orada olan insanların yaradıcılığına dərhal birbaşa təsir göstərən şairlər var. Yəni, ona görə onu imitasiya eləyirlər. Bir də var ki, kənardan, məsafədən təsir eləyənlər. Əli Kərim ikincilərdəndir. Yəni ki, sən həm çinləri və böyük bir minilli ədəbiyyatın yükünü götürüb onunla yoluna davam edirsən və o nəfəsi və onu qatırsan və sən heç bir vədə, tutaq ki, birbaşa təsir eləyə bilməzsən. Əksinə, səni tənqid eləyirlər. Səni bəyənmirlər. Məsəl üçün, Əli Kərimi nə qədər tənqid eləmişlər. Qabil, İmamverdiyev, Nəbi Xəzri filan yığışıb, deməli, bir yazı yazmışlar rusca. Rəsulzad olaraq cavab vermişdi. Cavab vermişdi ki, məsəl üçün, doğrudan o dövr üçün Əli Kərimdə çox qeyri-adi bənzətmələr vardı. Ölümün palyar qışı, sevgi toranı, nə bilim, belə-belə şeylər. Məsələn, onu kim qəbul eləyə bilərdi? Yəni, ənənəvi kontekstdə. Axı, sən demişkən, bu fələyin çərxinin istiqamətini dəyişdi, başqa şəkildə oxumağa meyil elədi və ona həmin o gənc yaşında nail oldu. Digər tərəfdən, Əli Kərim həm də bizə az yazmağı təlqin edir. Bəli, bəli. Yazdığını məhv eləməyin nümunəsini göstərir. Mənim o kitabım çıxmışdı 2005-2003-cü ildə Azərbaycan poeziyasında Əli Kərim mərhələsi. Yəni, o ad çox böyük qıcıq yaratmışdı. Amma əslində, məsəl üçün, bundan qıcıqlanmağa da ehtiyacı yoxdur. Çünki kiminsə mərhələ olması digərlərini, yəni, sual işarəsi altına qoymur. Yəni, bir rus filologu var, onun sözü var, deyir ki, məsəl üçün, bloka qədər ondan da gözəl şeylər yazan insanlar var idi, yəni, onun müasirləri olanda. Amma blok mərhələ oldu. Yəni, müəyyən xətti, müəyyən istiqamətləri sən müəyyənləşdirirsən. Bu misiya sənin üzərində olur. Yəni, çox şeir yazmaqla da deyir. Yəni, Əli Kərimdən daha gözəl doğrudan da şeirlər yazanlar indi də var və onda da var idi. Amma o misiya baxımından, yəni, bəlkə də yegana bir adam idi ki, sırf öz şeirlərini yazdı. Elə gəldik burada həqiqi bir mübtədaya. Azərbaycan poeziyası kimin necə xoşuna gəlsə də, gəlməsə də, kimə necə təsir eləsə də, eləməsə də, bu belə də Əli Kərimə qədər və Əli Kərimdən sonra. Əli Kərim gerçək bir mərhələdir. Oxucular da, o nə qədər yenidir, onu oxusunlar. Kim özü ilə baş-başa qalmaq istəyirsə, onu oxusun. Pıçıltı ilə təntənənin ecazını Əli Kərimin şiirlərində tapmaq olar. Özünüzə yaxşı baxın, elə bizə də.